səs yazma var. Kamera çəkirmi? Bu günləri yeni bir video seriyası başladıram. Bu video seriyada mən izlədiyim seriallar və filmlər haqqında danışacağam. Daha çox üstünlük seriallara verməyə çalışacağam. Çünki son zamanlarda yayımlanan seriallara maraqlar daha çoxdur. Və mən də bir neçə serial izləmişəm. Hətta davamlı olaraq hər gün izləyirəm demək olar ki. Wishlistimdə serial var ki, onları bitirmək istəyirəm. Əgər çatdırsam, yəni hamısını bitirib və maraqlı serialları və filmləri sizlərlə paylaşmaq istəyirəm. Orada nədən danışıldığını. Və dediyim kimi, bu video seriyada belə şeylər görəcəksiniz. Playlistdə bu tip videolar olacaq və çalışacağım ki, davamlı olaraq daha maraqlı, təzə çıxan serialları haqqında, filmlər haqqında məlumat verim. Əslində, mən də özüm çox serial izlədiyim deyə bilmərəm. Haradasa 7-8 serial izləmişəm və bunların təbii ki, araşdırıb izləmişəm və çox maraqlı olduqlarını düşünürəm. Və inanıram ki, seçdiyim serialları siz də bəyənərsiniz. Əgər sizin də izlədiyiniz və ya mənə tövsiyə etdiyiniz bir seriallar varsa, həmin serialları da aşağıya yazın. Mütləq hamısına baxıb öz fikirlərimi bildirəcəm və əgər bəyənərsəm, onlar haqqında da bir video çəkəcəm. Serialı izləmək istəyənlərə demək istəyirəm ki, bu videoda çox... Hətta həddindən artıq çox spoiler görə bilərsiniz. Çünki mən burada filmin süjet xəttini danışacağam və mənim bəyənib-bəyənmədiyim xüsusiyyətləri deyəcəm. Və bu video seriyamızın ilk bölümü üçün seçdiyim serial The End of the Fucking World-dur. Adını Google-a yazanda ilk təbii ki, onun adı və posterləri gəlir. Burada görə bilərsiniz ki, filmin IMDb xalı 10 üzərindən 8.2-dir. Rotten Tomatoes saytının statistikasına görə 98%, Metacritic saytına görə isə 81% bəyənilibdir. Google istifadəçilərin isə 97%-i bu filmi bəyənibdir. Bu serial 2017-ci ildə çıxıbdı və sadəcə bir sezondan ibarətdir. İkinci sezon artıq çəkimləri başlayıbdır. Serialı Netflix üzərindən də izləyə bilərsiniz. Mən Netflix-dən izləmişəm və gördüyünüz kimi burada bir sezon hamısı var. Burada onun treylerini izləyə bilərsiniz. Netflix-in qiymətləndirməsinə görə film 16 yaş və üzərlər üçün nəzərdə tutulubdur. Seriyalarına gəldikdə isə burada bir seriyanın 18-20 dəqiqə olduğunu görə bilərsiniz. Məsələn, birinci seriya 18 dəqiqə, ikinci seriya 22 dəqiqədir. Yəni, ümumilikdə çox bir günə qutara biləcəyiniz bir serialdır. Bunu mən bir gecədə bitirmişdim. Saat 12-dən başlamışdım və elə həmin gecədə bitirmişdim. The End of the Fucking World bir Böyük Britaniya istehsalı bir serialdır. Daha çox qara komediya, yəni söyüşlü və qeyri-etik zarafatlara, ifadələrə yol vermiş bir serialdır. Bu serial Charles Forsman adlı yazıcının eyni adlı əsər əsasında çəkilmişdi. İlk seriyasını 24 oktyabr 2017-ci ildə Böyük Britaniyanın məşhur Channel 4 kanalında yayımlamışdı və premierası da həmin kanalda olmuşdu. Lakin daha sonra Netflix-lə bağlanan müqaviləyə görə yanvarın 5-i 2018-ci ildə serialları Netflix platformasında da yüklənir və Netflix platformasına çox yaxşı qarşılanır. 97% izləyicilər Netflix-dən like edibdi. Serialda bizi 17 yaşında olan iki gənc qarşılayır. Biri James. I'm James. I'm 17. Biri isə Alisa-dır. James serialda bir psixopat kimi göstərilir və özü də bu psixopatlığının fərqində olduğunu da bilir. And I'm pretty sure I'm a psychopath. Və bu psixopatlıq onda uşaqlıqdan əmələ gəlibdi. Atası işə gedərkən anası ilə birlikdə balıq tutmağa gedirlər. Anası James-i göndərir ki, getsin oynamağa və özü də maşını xodlayır və özünü maşınla bir yerdə gölə atır, intihar eləyir. James-in gözünün qarşısında anasının ölümü onda çox ciddi bir təsir bıraxır, onda psixoloji sarsıntılar əmələ gəlir və James də bu yaşdan sonra hər hansı bir duyğunu hiss etməmək kimi bir his yaranır, deyim. When I was 9, I put my hand in a deep fat fryer. I wanted to make myself feel something. Çünki heç bir hissi hiss eləmir, heyvanları öldürməyə başlayır. Və serialın treylerindən də eşidə bilərsiniz ki, artıq daha böyük bir qurbanı öldürmək istəyir. Heyvanlardan sonra
bir insanı öldürmək istəyir və bu zaman məktəbində qarşısına Alisa çıxır. Hey. Seen you skating. You're pretty shit. Fuck off. Alisa da heç sağlam psixologiyaya sahib bir insan deyil. Onun da bəzi ailə problemləri var. Anası ögey atasına pul üçün evlənibdir və o da özünü çox narahat hiss edir onların yanında. Və Alisa gəlir James ilə tanış olur. James isə əlinə belə fürsət düşmüşkən Alisanı, yəni öz qurbanı olaraq Alisanı seçir və onu öldürmək istəyir. I thought she could be interesting to kill, so I pretended to fall in love with her. She's nice. What is? I thought probably he was gay. Və beləcə bunların macərası başlayır. Alisa James-ə bu şəhərdən, yaşadıqları şəhərdən qaçmağı deyir, çünki nə James öz atasını bəyənir, nə Alisa öz ailəsini bəyənir. Beləliklə yaşadıqları şəhərdən qaçmaq istəyirlər. Let's leave this shit whole town. I'm going whether you come with me or not. You in? I didn't know where we were going or when I was going to kill her. James-in atasının maşınını oğurlayaraq şəhərdən qaçırlar. Əvvəlləri sakit keçsə də serialın axırlarına doğru baş personajlarımız coşmağa başlayır. Cinayətlər törədirlər, daha böyük işlər görürlər. Burada Alisa James-ə onun atasının yanına getmək deyir. Çünki Alisanın öz doğma atası Alisa uşaq olanda ailəsini atır və gedir. Alisa ilə James Alisanın atasını axtarmağa gedirlər. Yolda da bir neçə cinayət törədirlər. Mağaza soyğunu, insan öldürmək kimi bir neçə cinayətlər törədirlər. Alisanın atasını tapırlar. Alisanın atası hər illəri, hər Alisanın ad günündə ona bir postkart yazırmış və indiyənəcən 17 dənə postkartın hamısı Alisa'da var və Alisa evdən çıxanda bunları da götürmüşdü. Atasının yanına gəlir, atası ilə görüşür və bu postkartları atasına göstərəndə atası əvvəlcə bildirməsə də axırlara yaxın həmin postkartların atasının yazmadığını bilir. Yəni, anası öz qızına atasının adı ilə postkartları yazırmış ki, sanki hər ad günündə onu təbrik edir atası və bundan əsəbləşən Alisa atasının da yanına qaçmaq istəyir. Amma bayaqlar dediyim kimi, bütün yol boyu Böyük Britaniyada cinayətlər törətmiş İki gənci bütün Scotland Yard axtarır və axırda gəlirlər atasının yerinə çıxırlar, atasının olduğu evə və bu ikisini də eyni vaxtda tuta bilirlər. Scotland Yard'ın polislərin gəlib onların yerini öyrəndiyini biləndə bu ikisi də qaçmağa başlayır. Amma serialın sonu çox maraqlı və qəribə bitir. Ona görə də ikinci sezonu səbirsizliklə gözləyirik. 8-ci serialın sonunda James Alisanı vurur və Alisanı polislər tutur, amma James özü qaçmağa başlayır. Qaçır dənizin sahilincə və beləcə serial bitir. Ona görə də ikinci sezonda James-in başına, Alisanın başına nə gələcəyi maraqlıdır və 2018-ci ilin avqust ayında öz Twitter hesablarından ikinci sezonun çəkilişinə başladıqlarını bildirmişdilər filmin. Serialda bəyəndiyim ən maraqlı xüsusiyyət odur ki, serialın çox maraqlı belə bir axarlı ssenarisi var. Bundan başqa baş personajlar da çox maraqlıdır. Həm serial sırf romantik serial getirmir, həm komediyadır, həm şiddət də var. Çox maraqlı bir serialdır. Serialın Twitter hesabıda 73.4K izləyicisi var və Now streaming on Netflix yazısına görə bilərsiniz və ikinci sezon çəkilişini bu tweetdən bildirmişlər. 22 avqust 18-ci ildə Will Be Back yazılmışdı. Burada video da var. Filmin son səhnəsi bu formada bitmişdi. Serial çox maraqlı serialdır. Mən çox bəyənmişdim. Əgər siz də izləmək istəyirsinizsə, həm Netflix-də olan, həm rus dilli, türk və ingilis subtitrləri ilə tapa bilsəm, videonun altına qoyacam. Əgər sizin də maraqlı seriallarınız varsa, videonun altına yazmağı unutmayın. Hamısına baxıb onlar haqqında fikirlərimi bildirəcəm. Serialı izlədikdən sonra bəyənib bəyənmədiyiniz mənim üçün çox maraqlıdır. Ona görə də videonun altına öz fikirlərinizi və şərhlərinizi bildirməyi unutmayın. Pretty shit. Fuck off. 65 speeding up the PCH, a hell of a ride.
They don't wanna see us make it, they just wanna divide. 2017, Bonnie and Clyde. Wouldn't see the point of living on if one of us died. Crazy, but I love her, I could never run from her. Hit it, no rubber, never would, no one touch her. Where we drive each other mad, she be so stubborn. But what the fuck is love with no pain, no suffer? Intense, this shit, it gets dense. She knows when I'm out, I feel like she could just sense. If I had $1 million, it was down to 10 cents. She be down for whatever, never gotta convince. You know? With you, mob and get money, get high with you. Yeah. Cross my heart, hope to die. This is a ride or die. You can confide in me. There's none to hide, and I swear. Stay solid, never lie to you. Swear, most likely I'ma die with you. Cross my heart, hope to die.